Yeni adı günlərdən biri dostlar, rayondayam, xaricdən təzə qayıtmışam, görürəm ki, anam hazırlıq görüb. Deyirəm, ana, ne inəmirsən, ne inirsən, deyirsən, təyəlmirsən deyə sənin üçün ekler pişirəcəm. Belaya karova yağından yen almışam. Dostlar, bugün biz qəşəng ekler hazırlayacaq. Həm resepti öyrənmək istəyirsinizsə, həm də mən vlogumu izləmək istəyirsinizsə, baxın. Anam duru yağ əlavə elədi, sonra 2 stəkan qaynar su əlavə etdi və onu qarışdırdı. Biraz da duz atdı, bir çimdik, sonra un əlavə elədi. 1 stəkan elədi, qarışdırırıq. 2-ci stəkanı elədi, yenidən qarışdırırıq. Və burada uşaqlardır, bacım uşaqları, Mehri bacı da gəlib və bu formada qoyursu qazanda o tərəf bu tərəf qarışdırır, qarışdırır, qarışdırır. Mən də vanil atıram bir qab, yəni bir qutu və ardınca dostlar əlavə edirik qabın içərisinə, qoyuruq soyumağa. Soyur, soyur, soyur və Belaya Karova yağı dostlar, keçən dəfə soruşdum siz almışsınız yoxsa yox, hamı çox adam istifadə edib və bizə burada 250 qram yağ lazımdır. Üstünü doxudum görüm nə yazılıb, üstündə yazılıb 100% süddür. Süddən başqa içində heç nə yoxdur. Yağı keçən dəfə aldığımız marketdən aldıq, amma biraz qiyməti aşağı düşüb 16-17 manata təklif elədilər. Siz də bu endirimdən yararlanın. 250 qram yağ götürürük və biraz üzərinə vanil əlavə edirik. Qarışdırıq, qarışdırıq, qarışdırıq və üzərinə biz qatlaşdırılmış süd atırıq və gördüyünüz kimi qatlaşdırılmış südün bişmişləri olur. Əvvəllər bunun bişmişləri olmurdu dostlar, Aqoçev adlanır. Bunun bişmişləri biz anam atırdı, saatlarla bişirirdi və yağla əlavə edirik qatlaşdırılmış südü qarışdırırıq. Ardınca dostlar, bayaq soyuyan xəmirə yumurta atırıq. Yumurta bir atırıq, iki atırıq. Anam onda kontrol üçün elə ki, xarab olmasın. 7 dənə yumurta atırıq onun içinə və qarışdırır, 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 qarışdırır və qarışdırır, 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 qarışdırır. Bizim dostlar xəmirimiz hazır və orada kremimiz də hazır. İndi bu xəmirə əlavə eləyəcəyik xüsusi bir qaba, yəni adi krem vurmaq üçün olan bir qaba. Anama deyirəm ki, mənə güvən, mən bu işi bacaracağam. Əlimə götürürəm bu aləti, başlayıram vurmağa. Bacarmıram və bacım gəlir, bacımın reseptidir və bacım başlayır bu formada forma verməyə. Mən görə nə gün deyiləmişəm. Və bu formada, bu formada, bu formada, bu formada ekler formasına gətirir. Həqiqətən ekleri çox sevirəm, həm də şokoladlı ekleri də xoşlayıram və anam onu qoyur sobaya. Sobada o bişənə qədər digər ikinci partiyanı başlayırlar sobanın qabına əlavə etməyə, forma verməyə, müxtəlif formalarda eləyə bilərsiniz. Şərt deyil, amma biraz böyük olmalı ki, içinə onun krem vurmaq olsun da. Və bizim eklerlərimiz bişdi, bəh, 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 isti-isti qoyuruq bura, amma isti-isti krem vurmayın. Ha, mən eləmək istəyirəm, anam dedi, yox, eləmə. Onu soyub eləmək lazımdır. Və o soyuyana qədər bir dənə final superti dəmləyirəm, az bergamotda. Görsünüz də, bütün dünyanın mənlə gəzdi bu final, Nefsalada da mənləndir. Və bizim soyudu eklerlərimiz və əlavə edir anam ora, mən daha doğrusu kremi. Krem vurmaq rahatdır, belə içindən dəli açırıq, bu formada vururuq kremləri. İkincisini də elədik, üçüncüsünü də elədim. Gördüm, mən bu işi bacarıram. Anam dedi, çəkil o ayına, mən özüm eləyəcəm. Və evdə hazır krem var idi, üzərinə şokolad əlavə etdi. Rəsul da buradadır, yuxudan oyanıb, oyanmayıb, yuxudan yatma vaxtıdır daha doğrusu. Sonda süfrə qururuq, atam da buradadır, bacanaq Fərid də gəlir, qonağımız Mehri bacı da bəyənir ekleri. Beləliklə məclisimiz burada bitir, Rəsul da südün içir, yatır. Elə süz də yatın, gözünüz xeyrə.